İradə xanım, siz dünənlər Qubad bəylə bərabər harada yaxan tutuldular, sizi necə oldu, hara apardılar, sizə hansı bir təzyiqlər oldu, barədə bizim dinləyicilərimizə məlumat verərdiniz. Sumqayıt şəhərindən çıxandan sonra biz elə bir kanal yolu ilə gedirdik. Qabaqda da iki maşın, onu gördük, bir maşın yolumuzu keçdi, ondan sonra o birisi maşında yolumuzu keçdi. Keçəndə də o bizim yolumuzu elə bağlayıb ki, biz onun maşının içinə girdik, avariya məni başı olaraq görədiklər. Ondan sonra ne qədər mənim yanımdan iki maşın qabaqda, iki maşın sağ tərəfdə, iki maşın dalda. 8 maşın. Saxlayıblar, sadəcə mənim yanımda qalır. Yəni 8 maşın oldu sivilyatı. O mənim yanımda qalır, o belə ondan da çox olub. Tez yaxınlaşıblar bizə, çox hündür, iki kişilər. Hani kırarsanız ki giymişsiniz? Hamısı mülkü formadaydı. Qubad müəllim tərəfindən də, mənim bir tərəfindən də onlar maşının qapını açıblar. Dərsə bacarırlar. Məni çıxardıblar maşından. Mən sadəcə işitdim ki, Qubad müəllimə deyiblər ki, tez maşından çıxın. Tez maşından çıxın. Ondan sonra düzünü deyib, məni hadəsi 8 nəfər axı təyidiblər. Bu 8 nəfər məni o birisi maşına qədər belə aparırdılar ki, divar kimi, mən Qubad müəllimi özü görə bilmədim. Mən də soruşdum ki, nə olub ki, mən neyin ölmüşəmsiniz, nədən məni belə aparırsınız? Onlar da susurdular, o susmağa Allah məni qorxuzdu. Maşının yanına, onlar qapını, dal qapını açıblar, məni belə yüngül varim maşın tərəfə itələyiblər ki, mən oturum. Oturdum, amma görəndə ki, bunlar maşını blok eləyirlər, açarlar. Mən çox qorxdum, tez çıxdım maşından, başladım demək ki, siz kimsiniz və nəyə görə belə hərəkət eləyirsiniz, sizə nə lazımdır? Ondan sonra onlar başlayıblar öz aralarında danışmaq ki, sən get qabağı, mən dalda, sən bu tərəfdən, sən onun ayağından, sən bunu qolundan. Sizi ayrı-ayrı maşına götürdülər. Ayrı-ayrı zorakçılıqla, mən başımı aşağıda salanda, mən də hərəkət çalışırdım ki, başımı yuxarı eləyim. Mən başa düşmədim. Bu nə deməkdir? Mən hər bir insanım. Heç vaxt politika ilə məşğul olmadım. Heç bir işin içində deyildim. Yəni ilk dəfə belə bir şey sindir, qorxuzdur. Başımın aşağı tərəfdən yumruq vurub, imi də ilə ağrıyıb. Bu şey zorakçılıqla, mənə qarşı zorakçılıq tətbiq eləyib, məni maşının içinə salıblar. Qubad müəllimi görə bilmədim, ona görə ki, bunlar divar kimi dayanıblar, deyişinə belə olub. Nasıl gətiriblər bura, bizi bura, məni bura gətiriblər, mən bilmədim. Qubad müəllimi nəfər xaçan gətiriblər. Siz ondan sonra Qubad müəllimi görüşə bilməliniz. Saat 1-dən saat 7-yə qədər. 7-yə qədər burada oldunuz. Sonra siz özləri bıraxdınız, nə dedilər? Sonra deyiblər ki, siz gələ bilərsiniz, amma mənim telefonumu qaytarmayıblar. Telefon oradadır. Siz evdə axtarışı oldu mu? Hələ yox, olmadı. Dünən evdə axtarış falan olurdu. İndi də Qubad bəyin hələ də bu sadıqı da gözləyirik məhkəməsi olunur. Hörmətli izləyicilər, Qubad bəyin yoldaşı İradə xanım idi. Dünən köy başlarına gələn hadisəni öz dilindən işitməyimiz daha uyğun idi ki, siz izləyicilərimizi çatdıraq, xahiş edək, videomuzu bəyənin, paylaşın. Paylaşın ki, ölkəmizdə baş verən bütün bu cinayətləri, bunların hamısını hər kəs... Vəkil məlumat verər. Hörmətli izləyicilər, biz hal-hazırda Nərimanov rayon məhkəməsinin önündəyik. Qubad bəy bilir ki, dünən saxlanılıb bandoteldədir və hal-hazırda onun məhkəməyə gəlməsi gözlənilir. Burada parti nümayəndələri və media nümayəndələri var. Qubad bəyin məhkəməyə gətirilməsini gözləyirik. Qardaş da buradadır, indi yaxınlaşıb ondan da Qubad bəyin tutulması haqqında və bəzi məsələ haqqında bizi maraqlandıran suallar verəcək. Xahiş edin, bizi bəyənin, paylaşın, təqib edin. Hətta həyat yoldaşının bandadirdə olması ilə bağlı, olması farkına da təksir edir. Siz burada deyil, onun fark, Qubad müəllim məhkəməyə aparlandı, 7-yə qalmış. Ofisi aparılanda saat 7-də qalmış dünən. Onun yoldaşını da sərbəst bıraxdılar. Bir də siz, mən indi qatıldım, özü təqdim edeyim. Qubad bəyin tutulmasından əlaqədə, siz dünən
Sabahın gəlib ofisdə nə ilə qarşılaşmışsınız? Bu vaxtda bir oxucular, dinləyicilərə xahiş edər ki, siz məlumat verin. Yəni mənim həbsdən heç bir xəbərim olmuyub. Yəni o cümlədən də Qubat müəllimin həbsdən bağlı heç bir xəbəri olmuyub. Planlaşdırılan bu qurama ittihamlarından falan heç bir aidiyyatı olmayıb, xəbəri olmayıb. Sadəcə olaraq məndə kitablar vardı. O kitabları ofisə qoymaq üçün gəldim səhər-səhər, dünən səhər-səhər saat 9-da. Çox təəssüf ki, qapının yuxarı kilidi açıldı, aşağı kilidi açılmadı. Bu da onu göstərir ki, həmişə açılan kilitdir. Orada müdaxilə olunub kilidə. Çox güman ki, və axtarışdan sonra tapılan o bizə aid olmayan əşyalar da göstərir ki, yad şəxslər tərəfindən qabaqcadan oraya müdaxilə olunub və ofisə müəyyən şeylər, özlərinə sərf edilən şeylər qoyulub. Bəs Qubatbəyin tutulmasında siz səbəbisində də görürsünüz, yəni bunun? Siyasi fəaliyyətində mən hesab edirəm ki, Qubatbəyin həbsinin səbəbi onun siyasi fəaliyyətidir. Fətullah Gülərlə əlaqəsini əlaqələndirilib, bu barədə nə deyə bilərsiniz? Onu deyədim, mən Fətullah Gülərlə Qubatbəyinin heç bir əlaqəsi yoxdur, heç vaxt görüşməyiblər, heç bir münasibətləri yoxdur, bu uydurma, qurama bir ittihamdır. Biz Anar Əliyev adlı adam. Anar Əliyevi də mən özündən soruşdum, Qubat müəllim Anar Əliyev adlı adam tanımır. O adama Qubat bəy pul veribdir, göz saxtası, belə bir ittiham var. İttiham var, amma Qubat müəllim onu elə bir adam tanımır, ümumiyyətlə görməyib. Siz məlumat ala bildinizmi vəkildən ki, oradan pul nə qədər miqdarda pul götürülüb və pul saxtadırmı və ya yoxsa həqiqə? Vəkil 40 min dollar dedi, amma vəkil o pulun saxta və ya həqiqə olduğu barədə dedi ki, məndə heç bir məlumat yoxdur, sadəcə orada elan olur ki, 40 min dollar ofisdən pul tapılır. Siz ümumiyyətlə mütəmadi olaraq ofisdən istifadə edirsiniz? Xeyr, mən ancaq mən lazım olanda, ora nəsə qoyanda, nəsə götürəndə, xüsusən kitabları qoyanda və kitabları götürəndə mənə lazım olur. Mən ofisdən təxminən aralığın deyim ki, təxminən ayda bir dəfə, lap yaxşı halda ayda iki dəfə mən ofisdə oluram. Yəni onu özləri də izləyə bilərlər, çünki Qubat müəllimin ofisi bir neçə ildir ki, kameralarla izlənilir, girişin qarşısına iki kamera qoyulub. Yəni, oradan kim girir, kim çıxır, onu aydın özləri bilə bilərlər. Sizdən başqa digər şəxslər istifadə edirmi həmin ofisdən? Hərdən, bəli, olur, ADR-in toplantıları olurdu. Ya o halda da, yəni, qapını mən açırdım. Təbii ki, toplantıdan sonra da qapını mən bağlıydım. Yəni, başqa ora heç bir, yəni, tanımadığımız adamı biz özümüz, yəni, buraxmamışıq. Və nəticə olaraq oradan pul çıxdı və siz ümumiyyətlə o pulu görmüşdünüzmü orada, var idimi və Qubat bəy o pulla bağlı sənə səbir informasiya vermişdimi? Yox, bununla bağlı heç bir şey olmayıb. Mən hesab edirəm ki, o pul ora qoyulub Qubat müəllimə qarşı ittihamı əsaslandırmaq üçün. Yəni, bunlar hamısı saxta ittihamlardır və ümid edirəm ki, bunların hamısının saxta olması öz əksini də tapacaq, gərəyini tapacaq. Qalib bəy, bir də Qubat bəy ölkə qayıdandan sonra ofisinə həmən oraya heç gedib mi? Orada oldu mu? Oraya ofisinə səhv eləmirəmsə bir dəfə gedib, amma mən dəqiq deyə bilmərəm. Mən elə bilirəm ki, bir dəfə olub ofisdə, bəli. Çünki çox qısa müddətdir gəldi. Ofisdən bildiyimiz qədər şəhərdən kənarda bu bağırda qalır. Bəli, bəli, notxanı da olub, amma mənim dəqiq məlumatım yoxdur ki, ofisdə olub ya olmayıb. O barədə məlumatınız yoxdur. Bəs Qubat bəyə dünən dərmanlar gətirmişlər. Dərmanlar çatdırıldı mı? Yox, dərmanlar çatdırılmadı. Dərmanlar indi biz çalışırıq ki, onu vəkil vasitəsilə çatdıraq. Qubat bəyin nə hansı dərmanlar istifadə edir? Nədir xəstəliyi? Onu mən dedim, yəni şəkər xəstəliyi var əsas. Mütəmadi dərmanlar qəbul edir. Eyni zamanda ürəyində xəstəliyi var, anevrizma var, şah damarın genişlənməsi, onunla bağlı müəyyən dərmanlar qəbul edir və yüksək təzyiq də o xəstəlik üçün çox ciddi nəticələr, yəni negativ nəticələr doğura bilər. Ona görə onun mütləq təzyiqi nizamlanmalıdır, o hər gün təzyiq dərmanı qəbul edir. Təzyiq nizamlanmasa, yəni orada problemlər yaranır, ciddi problemlər yarana bilər. Yəni, hətta elə bir problem yarana bilər ki, o əməliyyatla daradan qaldırıla bilməz. Üç xəstəlikdən əziyyət çəkildi. Yəni, mən bildiyim qədəri ilə onun, məsələn, onurğasında da ağrılar var. Bu dərmanların bir hissəsi də ondan bağlı. Sadəcə mən onu əsas hansı xəstəliklərdən ki, əziyyət çəkir, səhhəti üçün daha böyük narahatlıq doğurur, onların adını çəkdim. Amma digər dərman, burada dərmanlar çoxdur. Gündəlik qəbul elədiyim, mən bunu bağdan gətirmişəm. Öz gündəlik qəbul elədiyim dərmanlardır. Onurğası ilə də bağlı müəyyən problemi var, onunla bağlı da dərman qəbul edir. Bəs indi ofisin açanı verdilərmi sizə? Xeyr, ofis hal-hazırda mən bu səhər-səhər baxdım, ofis möhürlənib qapısı və eyni zamanda qapının girişin qarşısında da bir polis naryadı
dayanıb. Orada bir neçədə kompüter götürdülər. O kompüterlər Qubat bəyin istifadə edirdi. O kompüterlər Qubat bəyin istifadəsində olan kompüterlər deyil. Orada mən bayaq qeyd elədiyim kimi müəyyən kitabların çapı ilə bağlı bir fəaliyyətimiz var. Yəni bunun heç nə İqtisadi Tədqiqatlar Mərkəzinə, nə ADR hərəkatına və partiyasına aidiyyəti yoxdur. O kompüterlər hansı ki iki kompüter vardı, işlək kompüteri, o kompüterlər bizimdir. Əlavə olaraq orada qeyd elədiyim kimi 2014-15-ci illərdəki onlar bizdən müsadirə eləmişdilər kompüterləri, bir neçə kompüter, onların heç bir işləməli gətirib təhvil verəndən sonra biz onları elə yığmışdıq o kitab şkaflarının üstünə, onları da götürüblər. Mən belə gördüm ki, yəni aşağıdan müşahidə eləyəndə gördüm ki, o kompüterləri də götürüb apardılar. Bəs orada çoxlu suallarla kağızlar məlumatlar. Onların hamısı dediyim kimi prokuratura tərəfindən əvvəllər müsadirə olunmuş, yoxlanılmış və geri qaytarılmış İqtisadi Tədqiqatlar Mərkəzinin hesabatlarıdır, maliyyə və proqram hesabatlarıdır. Yəni onun ADR partiyasından və tərəkatının yəni, partiyanın özünün məsələn üzvləri, sənədləri falan orada var idi mi? O seyfdə idi, bəli. Lap sonda seyfin açarını istədilər və onu seyfdən də götürdülər, apardılar. Oldu, söz son, teşəkkür edək. Hörmətli izləyicilər, Nərimanov rayon məhkəməsinin önündəyik. Birazdan Qubat bəyi gətirirlər. Onun Nərimanov rayonunda məhkəməsi olacaq. Qubat bəyin qardaşı dünən olan hadisə haqqında qısa da olsa sizə məlumat verdi. Xahiş edirəm, izləyin məni, təqib edin, ayrılmayın və sizə məhkəmənin gedişatını, məhkəmədə olanları sizə çatdıracaq. Sağ olun, sağlığına qalın. Videomu bəyənib paylaşmayı da unutmayın. İl ərzində artıq neçənci ictimai siyasi xadimdir ki, cəmiyyətdən tam uydurma motivlər üzərindən təcrid olunurlar. Qubat bəy isə əlbəttə dünya səviyyəli iqtisadçı alimdir. ABŞ-ın, Avropanın qabaqcıl təhsil məsələlərində dərs verən şəxsdir. Azərbaycanın aparıcı müxalifət partiyalarından birinin lideridir. Və hesab edirəm ki, Qubat İbadoğlu xüsusilə hakimiyyətin sosial-iqtisadi siyasətini konkret dəlillərlə, sübutlarla, elmi əsaslarla darmadağın edən bir şəxsdir. Və əvvəlki dönəmlərdə Prezident İlham Əliyev bir neçə dəfə Qubat İbadoğlunun adını seçmədən onu təhqir edibdir, aşağılayıbdır. Və bugün Qubat bəyin bu şəkildə saxlanılması, zorakılığa məruz qalması, gülünc və absurd iddiamlarla həbs edilməsi əslində məndə təəccüb yaratmır və narahatçılıq budur ki, bunun ardı gələcək. Faktiki olaraq hakimiyyət tənqid, özgür düşüncə eşitmək istəmir. Və mənim Azərbaycan cəmiyyətindən bugün o mənada gözləntim yoxdur ki, bu həbsə etiraz, protest etmə sanki imkanları yoxdur, müqavimət əhvalatı yoxdur. Baxıram ki, insanlar adi bir şov biznes əməkdaşının və yaxud belə deyək də müğənninin həbsinə kütləvi şəkildə yığışıb məhkəmələrin qarşısında, hüquq mühafizə orqanlarının, inzibati binaların qarşısında etiraz etdikləri halda Qubat İbadoğlu kimi bir şəxsin həbsinə yalnız onun partiyadaşları və bir qrup ictimai siyasi fəal reaksiya verir. Bu əslində bizim cəmiyyət olaraq, toplum olaraq, xalq olaraq hansı dərəcədə çətin, azınacaqlı və pis vəziyyətdə olmamızdan xəbər verir. Belə bir vəziyyətə hakimiyyət bizi saldı çox təəssüf ki. Yalnız indiki vəziyyətdə bizim gözləntimiz beynəlxalq təşkilatlardandır, demokratik mərkəzlərdəndir, Qərbin və Avropanın ictimai dövlət yuxularındandır. Qubat İbadoğlu'nun həbsinə çox kəskin və adekvat reaksiyalar verilməlidir. Əks təqdirdə hesab edirəm ki, Nazim Bəydəmlini, Bəxtiyar Hacıyevi hansı aqibət gözlədirsə, eyni zamanda da Qubat İbadoğlu'nu Cinayət Məcəlləsinin bütün maddələrini irəli sürüb uzun illərə məhkum edəcək. Belə mən o sualı verməz istəyirdim. Hazırda 204-cü maddə qoyulubdur. Yəni saxta pulların devriyyəsi ilə bağlı. Maddələr artırıla bilərmi? Ümumiyyətlə bu Fətullah Gülən məsələsi də var və Qafqaz İnfo-nun dünənlərin bir məqaləsi çıxdı. Orada qeyd edilir ki, Fətullah Gülən əlaqəsi olan ölkədə jurnalistlər də var. Bu yeni jurnalistlərin həbsində nəticələnə bilərmi? Əlbəttə bu anonsdur. Qubat İbadoğlu'nu mən həm də şəxsən tanıyıram. Biz platformasında bərabər fəaliyyət göstəririk. İnanmıram və qətiyyətlə rədd edirəm Qubat İbadoğlu'nu FETÖ və hansısa qanuna zidd bir təşkilatla əlaqəli olmasını və onun ofisindən 40 min dollar saxta əskinasın çıxarılması da əlbəttə ki, tam absurddur. Müasir dövrdə, 21-ci əsrdə
Qubad İbadoğlu, hakimiyyətin sərt tənqidçisi, müxalifət partiyasının rəhbəri ofisində güya 40 min dollar saxta əskinə saxlayıbdır. Əlbəttə, bütün bunlar gülüncdür və inandırıcı deyil. Və bəri başdan Qubad İbadoğlu siyasi məhbusdur, heç şübhəsiz. Ümid edirəm ki, bəlkə hakimiyyət çobud səhvini aradan qaldırar. Hələ ilkin məlumat budur ki, şübhəli şəxs qismində İbadoğlu saxlanılıbdır. Amma yəqin ki, ya bugün ya da ki, ən gecə sabah İbadoğlu təqsirləndirilən şəxs qismində cəlb ediləcək və daha yeni maddələr deməli, üzə çıxacaq. Hər halda 204-cü maddə ilə bunlar kifayətlənən deyirlər. Ən azı Azərbaycan hakimiyyətinin hazırki hüquq siyasətini biz izləyirik və repressiv mahiyyətinə bələdik ki, analoji situasiyada necə davranır. Bu mənada eyni zamanda biz həm də ona görə narahatıq ki, zorakılıqlar var. Qubad bəyin qızı Jalə xanım sosial şəbəkələr üzərindən anasına istinadən söyləyibdir ki, həm atasını, həm anasını zorakılıqla saxlayıblar. Anasının bədəni üzərində deməli xəsarət izləri var. Bütün bunlar mövcud hakimiyyətin, repressiya aparatının, qanunla, hüquqla, mənəviyyatla bir araya gəlməyən rejimin azğınlaşmasından xəbər verir. Və o qədər arxayındırlar Azərbaycan cəmiyyətinin, toplumun, ictimaiyyətin baş verənlərə adekvat reaksiya verməyəcəyindən o qədər arxayındırlar ki, belə hərəkətlər edirlər. Və eyni zamanda beynəlxalq təşkilatların, siyasi güc mərkəzlərinin, Qərbin və Avropanın dünyada özünü demokratiyanın hamısı kimi aparan mərkəzlərin bu proseslərə qeyri-adekvat reaksiya verəcəyindən o qədər arxayındırlar ki, belə aparırlar, özlərini aparırlar. Və şübhəsiz ki, daxili və xarici faktorların zəminində istənilən avtoritar rejim belə özünü aparmalıdır. Başqa cür bunun alternativi yoxdur. Rüfət bəy, qarşıda daha doğrusu 18 ayda 3 seçki planlaşdı. Bələdiyyə, prezident və parlament seçkiləri. Və bundan öncə də Nazim Bəy Dəmirin həbsi və digər belə deyək də siyasi aktivlərin həbsi Bəxtiyar Acıyevin və indi də Qubad İbadoğlunun həbsi. Sizcə qarşıdakı o seçkilərdə təzyiq vasitəsi kimi istifadə etmək niyyəti ola bilərmi hakimiyyətə? Ola bilər. Əlbəttə ekspertlər bu fikri də önə çəkirlər ki, bu il ərzində hakimiyyət konstitusiyaya dəyişiklik edəcək, yeni seçki sisteminə keçəcəklər və qarşıdakı il yarımda bizi 3 seçki gözləyir və ictimai rəyə təsir etmə imkanı olan tənqidçiləri bəri başdan çıxdaş edib, sanki vəziyyəti sıfırlamaq istəyirlər. Amma mən burada diqqəti başqa istiqamətə yönəltmək istəyirəm. Təxminən bir həftə bundan öncə Qubad İbadoğlunun, Cəmil Həsənin və Arif Məmmədovun birgə təsis etdiyi təhsil fonduna və orada Qubad bəy açıq surətdə bildirmişdi ki, bu təhsil fondu azərbaycanlı tələbələrin maarifi üçün, təhsili üçün yaradılır və onların beynəlxalq tədbirlərdə, simpozyumlarda və s. ümumiyyətlə təhsil alma imkanlarını texniki cəhətdən stimullaşdırılmaq üçün yaradılır. Və bir məsələni də önə çəkmişdi ki, Azərbaycan hakimiyyətinin xaricdəki olan mal, mülk varlığı hesabına təhsil fondunun imkanları genişləndirilə bilər, müsadirə və s. hesabına. Görünür, bu da hakimiyyəti qeyzləndiribdir və hazırda Qubad İbadoğlunun həbsi ilə bağlı qərar verir. Heç şübhəsiz ki, İbadoğlu səviyyəsində olan siyasi liderlərin həbsi hansısa hakimin, prokurorun və ya nazirin siyasi və hüquqi həddində deyil. Bu birbaşa dövlət başçısı İlham Əliyevin sanksiyası və xeyir duası ilə baş tutmuş məsələdir ki, elə dünən Qubad İbadoğlu gecə radələrində axtarışdan sonra dar macalda jurnalistlərə çatdırmışdı ki, mənim həbsimiz İlham Əliyev sifariş veribdir. Məsələ budur. Təşəkkür edirik. Hörmətli professor. Bax, bugünkü bu hadisə haqqında nə deyə biləsiniz? Qubad bəyin həbsindən əlaqədər sizin gözəl projeyiniz vardı. Bununla əlaqədar ola bilirmi? Qubad bəyin həbsi sadəcə olaraq rüsvayçılıqdır, rəzalətdir, hüquq adına heç nə yoxdur, hər şey siyasidir. Şübhəsiz ki, Qubad bəy öz həbsinin qərarın özü çox düzgün verdi ki, o İlham Əliyevin sifarişi ilə həbs olunubdur. Və bu doğrudan da elədir. Yəni, Qubad bəy bu ölkənin ən şərəfli, ən işıqlı ziyalılarından biridir. Dünyanın çox tanınmış universitetlərində Azərbaycan elmin, Azərbaycan təhsilin təmsil edibdir. Şimali Karolinanın Duke Universitetində, New Jersey-də və London İqtisadiyyat Məktəbi dünyanın ən böyük siyasət və iqtisadiyyat məktəbidir ki, orada hər adam orada dərs deyə bilməz. Orada dərs demək hər bir ölkə üçün şərəfdir və buna görə də əslində
ölkə Qubad İbabdoğluya təşəkkür etməlidir ki, o Azərbaycandan London İqtisadiyyat Məktəbində professor kimi dərs demiş yeganə alimdir. Və bu yəni o məktəbin tanıdıb, yəni o məktəbin səviyyəsi o qədər yüksəkdir ki, ora hər adamı, yəni heç Britaniyanın özündə orada hər adamı qəbul eləmirlər. Qubad bəy vətənpərvər bir adamdır. Qubad bəyi mən çoxdan tanıyıram və mən Qubad bəyin dayısı Cəmil Əlibəyovu da yaxşı tanıyırdım. Yəni Qubad bəyi tanımazdan əvvəl Cəmil Əlibəyovla tanış idim. Cəmil Əlibəyov çox maraqlı bir ziyalı idi, yaxşı ziyalı idi. Gözəl əsərlərin müəllifi idi və Qubad bəyin həbsi senarləşdirilmiş həbsdir, qurama həbsdir və heç bir hüquqa dayanmır. Çünki Qubad bəy kimi bir adamı fetoçuluqda ittiham eləməkdən daha böyük cəfəngiyyət yoxdur. Çünki bu ölkənin elə strukturları var ki, təpədən dırnağa qədər bu FETÖ şəbəkəsinin içində olubdur. Bunun biri SOKAR dövlət şirkətidir. Prezident aparatının yarısı, Milli Məclisin aşağı yuxarı yarısı bu FETÖ şəbəkəsinin içərisində olubdur. Və bu FETÖ şəbəkəsinə də bütün bu mülkiyyəti, bu əraziləri, bu məktəbləri açan, verən elə İlham Əliyev hakimiyyəti olub, ondan qabaq da Əliyevlərin hakimiyyəti olubdur. Yəni, Qafqaz Universitetinə Azərbaycan hakimiyyəti tərəfindən ayrılan ərazi toplam olaraq bütün Azərbaycan universitetlərinin ərazilərindən böyük idi. Bu, kim verə bilərdi bunu? Ona görə də bu, tamamilə saxta ittihamdır. Vaxtı ilə Faiq Əmirli nə qədər İmam Xətib idisə bu FETÖ şəbəkəsində Qubad bəy də bir o qədər günahkar ola bilər. Amma o birisi ittiham ümumiyyətlə oruç suayçılıqdır. Yəni güya kimsə bundan saxta dollar alıb, yəni neyniyib və mən səhər Qubad bəyin qardaşının çıxışını dinlədim və məlum oldu ki, onlar səhər ofisi açmamışdan əvvəl ora müdaxilə olub və onun dediyinə görə o ora bir sıra şeylər yerləşdiriblər. Düzdür, biz hələ bilmirik nə yerləşdiriblər, amma necə vaxtı ilə Gözəl Bayramlının çantasından pul çıxmışdı, necə Əfqan Muxtarlının deyək ki, oğurlayanda çox böyük belə rad göstərmişdilər. Cibinə də bir 10 min euro pul qoymuşdular. Bu dəfə də Qubad bəyin də ofisinə yəqin ki, çox böyük səxavətlə o 40 min dolları veriblər. İndi mən bilmirəm, Qubad bəy bəraət alsa, o 40 mini qaytaracaqlar mı Qubad bəyə? Yaxud müsadirə edəcəklər. Qubad bəy bu ölkəndən şərəfli. Həm vətənsevər, öz millətinə bağlı, ziyalılarından biridir. Hər zaman şərəflə, ləyaqətlə ölkəni təmsil edibdir və həmişə haqqın yanında olubdur. Qubad bəy heç şübhəsiz ki, siyasi mövqeyinə, tənqidi mövqeyinə görə həbs alıblar və Qubad bəy bu ölkənin deməli həm iqtisadi, həm sosial siyasəti ilə bağlı rəy verən ən güclü mütəxəssis idi. Bilməyəm, yadınızdadır ya yadınızda deyil. Ya 2020-ci il idi, ya 2021-ci il idi. İlham Əliyev bu söz ona atılırdı. Çünki bu ölkənin iqtisadi və sosial siyasəti haqqında ən obyektiv, doğru dürüst rəy yaradan, rəy verən bilavasitə bir mütəxəssis kimi Qubad İbadoğlu idi. Və burada mən istisna etmirəm ki, bizim təxminən bir ay bundan əvvəl, heç bir ay da olmayıb, yəni səhv eləmirəmsə iyunun 27-sində qeydiyyatdan keçib, biz bir təhsil fondu yaratmışdıq, yəni Azərbaycan gənclərinin təhsil fondu deyilən bir fond yaratmışdıq. Burada da məqsəd
elmə, təhsilə və istedadlı gənclərə dəstək verməkdən ibarət idi. Bu fondun hələ heç nəyi yoxdur, yalnız bircə adı var, bir də qeydiyyatı var. Və bu hakimiyyət nəzarətində olmayan bütün şeylərdən xofa düşür. Mənə elə gəlir ki, bu məsələdə də xofa düşür. Çünki bu FETÖ məsələsindən sonra Qubad bəy bir neçə dəfə ölkəyə gedib gəlib. Əgər bu bilavasitə FETÖ ilə bağlı olsaydı, niyə o bir dəfələrdə bu özün göstərmirdi? Mənə elə gəlir ki, bu daha çox deməli qeyd etdiyi. Əlbəttə ki, bu İlham Əliyevin heç xoşuna gəlmirdi və ondan belə deyək də, əsəbi idi, ona qarşı qəzəbli idi, amma iş o yerə gəlib çatmırdı ki, o Qubad bəy həbs eləsin, çünki Qubad bəy ilə bağlı çoxlu bu şəkildə İlham Əliyev tənqid edənlər var idi. Mənim şəxsi düşüncəmə görə Qubad bəyin həbsinə səbəb olan əsas hadisə onun hörmətli professorumuz, Milli Şuran sədri Cəmil Həsənlinin və keçmiş diplomat Arif Şahmarlının Londonda Azərbaycan gənclərinin təhsil fondunu yaratması oldu. İlk gündən hökumət çox təşvişə düşdü. Bu çox nəcib məqsədlə, ülvi məqsədlə, xalqın mənafeyinə uyğun olan bu təşkilatın yaranmasına qarşı hücuma keçdilər. Hökumətin əlin altında olan bütün media quruluşları, troll ordusu, bax bu qurumu gözdən salmağa çalışdılar. Hərçənd ki, bu qurum dedim çox nəcib bir xeyirxah məqsəd üçün yaranmışdı və Qubad bəy açıqlamasında da qeyd eləmişdi ki, fondun maliyyələşməsinin bir qaynağı da İlham Əliyevin Azərbaycan xalqından oğurlayaraq Böyük Britaniyada, xüsusən də Londonda yerləşdirdiyi mülkiyyətin, sərvətin Britaniya hökumət tərəfindən müsadirə edilib bu fonda yönəldilməsi ola bilər. Bundan çox qızdı İlham Əliyev, çox qəzəbli idi. Bilirsiniz ki, İlham Əliyevin dünyanın bir çox mərkəzlərində, böyük ölkələrində, şəhərlərində çoxlu qanunsuz sərvətləri var. O cümlədən bu yaxınlarda onun Londonda dəyəri 700 milyon dollar olan mülk aşkarlanmışdı. Qubad bəy həmin deməli o əmlakın, o malikanənin yanından reportajlar hazırlamışdı, göstərmişdi əyanı olaraq və bundan qisas almağa çalışırdılar. Və indi Qubad bəyə FETÖ ittihamı, nə bilim, digər ittihamlar. Hər başdan deyim ki, bu ölkədə ən böyük FETÖ-çü məhz İlham Əliyevin özüdür. FETÖ-çular parlamentdə, prezident aparatında, sokarda belə əl qolunu sallaya-sallaya gəzirlər. Bir məsələn də deyim ki, FETÖ dünyanın heç bir yerində, yəni təsiri olduğu ölkələri təbii ki, bütün dünya şəbəkələşmişdi, müxalifətlə, yəni cəmiyyətlə, vətəndaş cəmiyyətlə iş görmür. Onun bütün şəbəkəsi iqtidarların içindədir. Türkiyənin özündə də belə olub, Azərbaycanda da belə olub. Ona görə FETÖ ittihamı tamamilə absurddur. Saxta pul məsələsinə gəldikdə İlham Əliyevin prezidentliyi də saxtadır, parlamenti də saxtadır, biografiyası da saxtadır. Danışdığı bütün sözlər saxtadır. Onun ayın tarixindən başqa dediyi bir sözdə həqiqət tapa bilsəniz, gəlin mənə deyin. Yəni, ölkə həyatından bağlı nə deyir? Hamısı yalan, nəfəsi də yalanla gedir, gəlir və o boyda professora, iqtisadçı alimə saxta pul kəsmək iqdamı irəli sürmək və saxtakarlığın böyüyüdür, laf belə yüksək zirvəsidir. Baxaq, özləri də məhz bazar günü seçiblər ki, hər halda, mən demirəm ki, indi birinci gün olsaydı, diplomatik korpus, beynəlxalq mərkəzlər tufan edəcəkdilər, ciddi etirazlar olacaqdır, hərçənd istisna etmirəm, gözləyirəm. Amma hər ehtimala qarşı bunu da bazar günü eləyiblər ki, bu qanunsuz həbsi ki, diplomatik korpus işdə deyil, istirahət günüdür və praktikadan da bilirik ki, həbslərin birinci günü daha belə deyək də, ciddi reaksiyalara səbəb olur, diqqət mərkəzinə düşür, reaksiyalar bol olur. Mən ümid edirəm ki, beynəlxalq mərkəzlər, Avropa qurumları, diplomatik korpus bu qanunsuz, absurd, gülünc həbsə adekvat reaksiya verəcəklər. Və mən buradan da müraciət edirəm. Həvəsdir, bəsdir. İlham Əliyev hakimiyyətinə sanksiyalar tətbiq edilməlidir. Avropa Birliyi də, Amerika Birləşmiş Ştatları da bu adamın bu xalqa heç bir dəxli yoxdur. Qanunsuz yolla hakimiyyətə gəlibdir və bütün işi gücü bu xalqın sərvətini uğramaq, talamaq və bu xalqın azad, firavan, hüquq içində yaşaması uğrunda mübarizə aparan adamları şərriyib həbs atmaq, döymək, işgəncə vermək və hətta öldürməkdir.
bu qədər sadə məsələnin mahiyyəti bundan ibarətdir və gözləyək görək nələr olacaq. Qubat bəyə azadlıq tələb eləyirəm və bütün bizi izləyənlərdən və ümumiyyətlə Azərbaycan vətəndaşlarından, cəmiyyətindən xahiş edirəm ki, sakit qalmasınlar, suskun qalmasınlar və bu qanunsuz həbsə etirazlarını bildirsinlər. Yarımda 3 seçki keçiriləcək və artıq hakimiyyət bir neçə belə deyək, rəqibini və siyasətlə məşğul olan şəxsləri zərərsizləşdiribdir. Sizcə Qubat bəyin zərərsizləşmə prosesi həmin seçkiyə qədər hesablana bilərmi? Yəni seçkidə hakimiyyətin bir qədər deyəsən qarşıda səhv eləmirəmsə belə bir məlumat yayılıb ki, hakimiyyət belə deyək, konstitusion dəyişikliyə gedəcək. Və bu məsələlərə necə baxırsınız? Ümumiyyətlə bu məsələyə yönələ bilərmi? Təbii ki, səbəblərin içində o da var, amma o ilk sıralarda olan səbəblərdən deyil. Yəni belə deyək də, ADR-i onsuz da partiya kimi qeydiyyata almadılar. İndi ki, o mühtəci siyasi partiyalar haqqında qanuna görə ADR seçkilərdə iştirak edə bilməyəcəkdir. Özü fərd kimi iştirak edə bilərdi. ADR üzvləri, yəni deyirəm, fərd kimi ayrı-ayrı dairələrdən namizəd ola bilərdilər. Burada bir tutaq ki, Qubat bəyi kənarda qoyurlar. Mən onu istisna eləmirəm. Amma mənə görə əsas məsələ Qubat bəyin siyasi fəaliyyəti, onun şəxsən titanik əməyi, onun iqtisadi siyasətini yalanlanması və Azərbaycan gənclərinin təhsil fondunu yaratmasıdır. Mənə elə gəlir, əsas səbəb budur. Təşəkkür edirəm. Mən salam xoş görüşsü. Bugünkü məhkəmə haqqında nə deyə bilərsiniz? Mən ADR partiyasının üzvü Ənvər Ağamazadı, onu deyə bilərəm ki, Qubat bəy haqqında qaldırılan o ittihamlar ki var, hamısı absurddur. O PKK-çı da, ondan sonra FETÖ-çü da, terrorçu da deyirsə əgər, o da elə İlham Əliyev və onun hakimiyyətidir. Harada bir qaymaqlar var, harada yaxşı ziyalılar var, onların hamısını oradan götürür, özündə rəqib sayır. Mən Qubat bəy məsələn gözəl iqtisadçıdır, xaricdə ən məşhur universitetlərdə dərs deyir. Əksinə, gələk hakimiyyət biraz da ona biraz da ruh versin, biraz da dəyər versin. Bunun əksinə olaraq hakimiyyət onu bir aradan götürmək istəyir. Rəqib sayır, bir sözünün özünə rəqib sayır. Mən buna tamamilə etiraz edirəm. Bax, indi bu təpsini sizinlə ilə dəyərləndirsin. Nəyə görə, bax, Qubat bəy, məhz indi bax bunu elədilər. Bunu nə əsaslandırsınız? Biz də onunla əlaqələndirirəm ki, məsələn, o xaricdə təhsil fondu yaradıbdır ki, məsələn, elə o FETÖ-çularla əlaqələndirirlər. Bunun nəyi pisdir ki, bəs elə bir bax, bundan ötürü gəlir, biraz da alqışlayasın. İndi burada fond yaradıblar, bir belə fondlar yaradıblar. O fondlar nəyə lazımdır? Amma həmən o təhsil fondu bizim gənclərimizə lazımdır, bizim cəmaatımıza, millətimizə lazımdır ki, xaricdə get təhsil alsınlar. Və xaricdə təhsil alanlar da xaricdə qalmasınlar, gəlsinlər və burada fəaliyyət göstərsinlər. Mən bunu alqışlayıram. Əksinə, bu fikri boğmaq istəyirlər. Bir sözündən, bax, bir sözündən mən buna tamamilə etiraz edirəm və Qubat bəyə azadlıq tələb edirəm. Sağ olun, təşəkkür edirəm. Bəy, Arif Məmmədov və Qubat bəy Azərbaycan gəncləri üçün xaricdə təhsil fondu yaradıblar. Belə bir fondu bilirsiniz ki, dövlət yaratmalıdır. Bizdə bir neçə fondlar var. Kimə xidmət edir, bəlli deyil. Müəyyən bir şəxslərin ailə üzvlərinə və onların daha doğrusu ehtiyacları üçün təşkil olunmuş fondlardırlar. Amma bu fond isə həqiqətən Azərbaycan gəncliyi üçün hazırlanmış fonddur. Hansı ki, istedadlı uşaqların əlindən tutmaq, xaricdə onlara yardımcı olmaq, onların təhsilinə töhfə vermək kimi bir şeydir. Bəli, bu fondun yaradılması iqtidarda böyük bir qısqanclığa səbəb oldu. Düz iki həftədən yuxarıdır ki, sosial şəbəkələri izləsəz, görərsiniz ki, qarayaxma kampaniyası məhz bu təhsil fondunun üzərindədir. Orada nəinki təhsil fondunun özünü, onun qurucularını ləyaqətsiz ifadələrlə şəxsiyyətləri alçaldılmış, hər kənd onu deyənlər özlərinin şəxsiyyətlərini alçaldırlar. Elə bir qarayaxma kampaniyası başlayıblar.
İki əsas məqsəddir. Bir, partiyanın məhkəmədən sənədlərinin götürüb, yəni qeydiyyatla bağlı olan sənədləri götürülmək, bir də həmən bu təhsil fondu ilə bağlıdır. Elad xanım, bəs siz necə fikirləşirsiniz? Qubad İbadoğlu zaman-zaman İlham Əliyev hakimiyyətini və eləcə də belə deyək, hakimiyyətin çirkli pullar devriyəsini, xaricdə yerləşdirilmiş maliyyə vəsaitləri haqqında silsilə yazılar yazırdı və bir növ araşdırma yazıları yazırdı. Bu, belə deyək, əsl səbəb bu ola bilərmi? Bilirsiniz, əgər Qubad bəy dərindən izləyirsinizsə, Qubad bəy belə iqtisadi, yəni hesablamalar haqqında çoxdan verirdi. Hətta Müsavat, Yeni Müsavat qəzetinin səhifələrini araşdırsaz, 2010-cu ildə devalvasiya haqqında verdiyi məlumat 2015-ci ildə öz təsdiqini tapdı. Qubad bəyin belə səlis, dəqiq, yəni hesablamalar, iqtisadi hesablamalar var və bu hesablamalardan heç kəs yan keçmir. Bəli, bu da onları qıcıq doğura bilir. Ancaq Qubad bəyi tanıyanlar hamı bilir ki, Qubad bəy bu hesabatlılığı hər zaman ölkədə və beynəlxalq aləmdə baş verən belənçiyinə əyintiləri, rüşvətxorluğu, korrupsiyaya qarşı olan bütün yaramaz hissələri ortalığa qoyub. Və hər zaman da deyirdi... Mən afşorlarda saxlanılan pullarla bağlı. Afşorlardan, yəni biz heç o hissəyə qayıtmaq istəmirik. Sadəcə olaraq, yəni bir nümunəni gətirəcəm ki, niyə Azərbaycan yalnız və yalnız neft istehsalıydı donarın? Neftdən gələn gəlirlə qidalanmalı və dolanmalıdır. Hansı ki, ölkəmizdə yəni bütün, necə deyim, yeraltı yerüstü sərvətlərə malik olan bir dövlətdir. Burada nüanslar çoxdur. Siz dediklərinizi də şamil eləmək olar. Ancaq mən düşünürəm ki, onlar xırda bəndlərdir. Artıq necə deyim, doyublar. Görə-görə pillələri qalxdıqca doyublar. Axır düşünürlər ki, yox, bundan o tərəfəsi yoxdur. Qubad bəy artıq Bakıya gəlib tutaq bildiyimiz kimi şəriyək, ataq. Məqsəd Qubad bəyə təzyiq eləmək və Qubad bəyə susturmaqdır. Başqa heç nə deyil. Təşəkkürlər. Sağ olun. Buyurun.